Təbii ki, bu da nəticəsində necə olur? Uşaq müstəqilliyi öyrənməyəndə, böyüyəndə özgüvəni çox aşağı olacaq. Çünki bu, ümumiyyətlə bilmir ki, bu işi mən eləsəm, məndə alınar yoxsa yox. Bu inam, ancaq kiçik yaşlarda müəyyən iş eləyir, bu nəticə verir. O kiçik uğurlar uşaqda özünə inamı gücləndirir. Bundan sonra böyük bir işləri görəndə də bu onu inamla icra eləyir. Bizim ailələrdə olan uşaqlar sosial fobiyası gücüdə olan uşaqlardır. İctimai rabitələrdə çox zəifdirlər. Bizə bir çoxları yazır ki, kütlədən bu insanlar qorxur, müəyyən bir proyekt veriblər institutda. Tələbədir, institut tələbəsində müəyyən bir iş verilir. Bu insan bu işi icra eləməkdən narahat olur. Fikirləşir ki, bunu eləyəcəm, alınmayacaq və yaxud da bu iş nəticəsində kimlərlənsə ünsiyyətdə olmalıydı, ünsiyyət eləyəcəm, necə alınacaq? Bu uşaq bu şeyləri düşünür. Hansı ki, bu məsələlər artıq çoxdan həll olunmalıdır. Bu, o işin başqa cəhətlərini düşünməli. Bir çox hallarda bu ondan qaynaqlanır ki, ailədə uşaqlara düzgün tərbiyə verilmir. O qədər uşaqları sıxırıq, müstəqilliyini əlindən alırıq ki, kompleksli, qorxaq, cəmiyyətdən çəkinən, öz fikrini demə cürəti olmayan, öz güvəni aşağı olan, özünə etimad eləməyən, məndə alınmayacaq, başqalarına etimadı daha güclü olan, tez təsirlənən, infantil insanlar böyüyür. Fiziki olaraq böyüyüb, ancaq şəxsiyyət olaraq, düşüncə olaraq uşaq kimi qalıb. İnfantilli budur.